Rusya Belarus'a İskender M Zenit raket kompleksi verip. Bunu Rusya'nın müdafiye naziri ordu generalı Sergey Shoigu deyip. Onun sözlerine göre bu kompleks adi ve taktiki nüve başlıkları ile istifade edilebilir. Aprelin 3'ünden Rusya poligonunda Belarus ekipajlarına ittifak devletini korumak için komplekslerden istifade kaydası üzere təlimler başlayıb deyə məlumatda qeyd olunub. Shoigu həmçinin söyleyib ki, NATO anti-Rusya kursunu gücləndirir, Ukraynaya hərbi yardımı artırır, döyüş hazırlığını artırmaq için tedbirler hayata geçirir. Artık Finlandiya'da alyansa üzv olub. Bütün bunlar münaqişenin əhəmiyyətli dərəcədə genişlənməsi riski yaradır. Lakin bu xüsusi əməliyyatın nəticələrinə təsir eləməyəcək.